Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri Masazır qəsəbəsində qəşəng, dəyərindən ucuz həyət evini sizlərə təqdim edirəm. Masazır qəsəbəsində yerləşir. Əla, hündür nöqtələrdən, ərazilərdən birində şəxsi evdir. Hörmətli izləyicilərimiz, öz sahibi tərəfindən inşa olunub. 2,5 sot torpaq sahəsindədir. Gördüyünüz kimi bax bu həyət ağac gül əkmək üçün sağ-sol zolaqlarda boş yer saxlanıb, yaşıllıq üçün yer saxlanıb, qazı, suyu, işığı, bax mərkəzi kanalizasiya sistemi hər biri qaydasındadır. Əsas odur, evində, torpağında kupçası var, ipoteka şərtlərinə uyğun. Evimiz 2 mərtəbə, 4 otaq, 2,5 sot torpaq sahəsində yerləşir. Evimizin hardasa 110-115 kvadrat yaşayış sahəsi var, 4 otaq, 3 yataq otağı, 1 salon, 2 sanitar qovşaq, mətbəx, holdan ibarətdir. Həyəti də çox geniş, bax görürsünüz, çox geniş həyəti var. Qəşəng ərazilərdən birində yerləşir, məktəbə yaxın. Hardasa 3-4 maşın yerləşər, əlavə də artıq yerdə qalacaq. Evin içinə daxil olaq. Evimizin giriş hissəsini görürsünüz, çox geniş. Mərtəbələr arası monolit beton, bax birinci mərtəbənin yarı hissəsi də monolit betondur, çünki döşəmədən isitməlidir. Giriş hissə, sanitar qovşaq, mətbəx hissə döşəmədən isitməli. Bax bu cür qəşəng görkəmli evimiz. Giriş həddindən artıq yekədir. Bax burada da qəşəng paltar şkafı yığmaq olar pilləkənin altında. Sağ zolaqda da, girişdən sağ zolaqda da eləmək olar. Mərtəbələr arası monolit beton, pilləkən monolit beton, hörmətli izləyicilərimiz. Bu mətbəx hissəmiz döşəmədən isitməli, çox geniş. Qaz xətti də var, kanalizasiya xətti də var. Görürsünüz, bax mətbəxə qədər gətirib, çəkilib. Pəncərəsi öz həyətinə baxır, arxada 2009 metrəyə boş həyəti var. Göstərəcəm sizin üçün. Divar kağızlarımız hər zövqə uyğun tonlarda istifadə olunub, vurulub. Bu isə salon hissəmiz. Evimizin qiyməti Masazırda, bu belə evlərin qiyməti 140 min, 150 mindən başlayır. Bu evin qiyməti 123 min manat, dəyərindən qat-qat aşağı satılır. Öz pəncərəsi bax, həyətinə baxan pəncərəsi var. 123 min manat real müştərilərə qiymətdə endirim olacaq. Bu salon hissəmiz. Burada da bax belə bu cür qəşəng TV yeri yaradılıb. Kim istəsə dəyişiklik də eləyə bilər. Bax burada sanitar qovşaq hissəmiz. Döşəməsi isitməli, keramogranit mərmər. Evimiz də 4 dövrəmə qoşa daşla inşa olunub. Burada arxa hissədə də boş ərazimiz var, hörmətli izləyicilərimiz. Burada da əlavə yer düzəldib. Bax bu cür burada boş yerdir. Evin en boyunca davam edir bax bu zolağımız, boş hərəkət zolağımız. Artı kababxana kimi, paltar asmaq üçün yer kimi istifadə eləmək olar. İkinci mərtəbəyə daxil oluruq. Qəşəng uzun zolaqlı pilləkən dizi örmən bizi qarşılayır. İkinci mərtəbədə 3 yataq otağı, balkon və sanitar qovşaq. Bu bir sanitar qovşağımız böyükdür. Hardasa 4 kvadratdan çox, təmirli. Giriş hissə bax bu cür. Burada bir yataq otağımız qəşəng formada, fərqli divar kağızları. Burada valideyn böyük yataq otağı və bu otaqdan balkona çıxışımız var. Qəşəng. Yenicə təmirdən çıxıb, eksklüziv evdir. Yalnız bizim səhifələrdə, kanallarımızda görə bilərsiniz. Əlaqə nömrələri bioda və videonun alt hissəsində yerləşdiriləcək. Buyurub müraciət edə bilərsiniz. Bu da digər bir yataq otağımız. Ev yenicə, belə deyək, təmizlənilib, satışa çıxıb. Bax, bu da öz həyəti, qəşəng panorama pəncərə, şəbəkə tipli, məktəbə yaxın bir ərazi. Qiymət, yəni çox gözəl bir qiymətdir, tavana çıxış var. Belə evlərin, bu cür 123 min manatda olan, qiymətdə olan evlər sadəcə bir sotda, bir sot yarımda olan 2 mərtəbə kiçik sahəsi olan evlərə aiddir. Amma bu ev isə hardasa 120 kvadrat sahəsi, 2 mərtəbə 4 otaq, 2 monolit, 2,5 sotda kupçalı həyət evi, ipoteka şərtlərinə uyğun olan həyət evimizin qiyməti 123 min manat. Yenə də müştərilərə təbii ki, real müştəri olarsa qiymətdə endirim olunacaq. Evin də xarici görünüşünü görürsünüz. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.